Siz xanedanlıqdan mı narahatsınız? Siz Səfəvilər hakimiyyətinin, Əfşarlar hakimiyyətinin tarixçisiniz, ən yaxşını bilirsiniz. Ağa Məmməd Şah Qacarı, Nadir Şah Əfşarı niyə öldürdünüz? Niyə öldürdünüz onları? Çünki Azərbaycanın bütövlüyünü, Azərbaycanın suverenliyini istəyirdi. Azərbaycanın Rus əsarətindən xilas istəyirdi. Bəs Pənahəli xan neynədi? Bəs Qubalı Fətəli xan neynədi? Azərbaycanı Ruslara satdı. Və Mircəfər Bağırov kimi, Nərman Nəbbanov kimi ölkənin xilasını Rusiyada görən insanlar, Ayaz Mütəllibov kimi insanlar bugün onun varisləri özlərini müxalifət kimi sırırlar cəmiyyətə. Siz müxalifət deyilsiniz. Azərbaycan xalqı çox yaxşı bilir kimlərdir müxalifət. Və düşünürəm ki, biz marifərvər difa hərəkatının varisi olaraq sizin kimi müstəmləkə düşüncəsində, müstəmləkə təfəkküründə olan insanlara layiqli cavabını verməyə hazırıq. Və düşünürəm ki, tarixini bilməyən insanlar öz köklərini, öz dövlətçiliyini inkar eləmiş olurlar. Biz min illər boyu bu bölgədə türk ruhunu, türk məfkurəsini qurmuş insanlara çox yaxşı dediniz. Cəmil Həsənli, deyirsiniz ki, Rəsulzadənin irsini unutturmağa çalışır. Siz unutturursunuz. Siz Azərbaycanın dövlət atributlarını təbliğ eləməkdən uzaqlaşmışsınız. Və totalitar bir SSR-nin varisləri kimi, totalitar SSR-nin təbliğatçısı kimi aparırsınız. Və tez-tez rejimdən danışırsınız. Avtoritar rejimdən danışırsınız. Bu jargon Azərbaycan xalqının jargonu mudur? Bu Azərbaycan dövlətinin mi seçimidir? Yoxsa Ayaz Mütəllibov dövründəki totalitar bir rejim arzusundasınız? Mən düşünürəm ki, Cəmil Həsənli də xam xəyal içindədir. Azərbaycanda avtoritar rejim olmayacaq. Ayaz Mütəllibovçular gəlməyəcəklər. Və Mircəfər Bağırovlar gəlməyəcək. Nərman Nərmanovlar gəlməyəcək. Pənahəli xanlar gəlməyəcək. Fətəli xanlar gəlməyəcək. Rus pərəs, Rus başlar heç vaxt gəlməyəcək Azərbaycana. Azərbaycan xalqının seçdiyi, Azərbaycan xalqının inandığı prezidentlər olacaq. Mən düşünürəm ki, gələcəkdə Mehriban xanım, Leyla xanım, Arzu xanım, Sevil xanım Azərbaycanı sağlam qüvvələr, Azərbaycanı sevən, Azərbaycanı inkişaf aparan, Azərbaycanı Avropaya inteqrasiyaya yönəldən insanlar Azərbaycanı idarə edəcək. Darıxmayın. Qoy Əliyevlər, Paşayevlər ailəsi ölkəni idarə eləsin. Və bu Azərbaycan xalqının seçimidir. Azərbaycan xalqının iradəsidir. Azərbaycan xalqı kimi səs verirsə, onu prezident seçir. Nə qədər sizi seçki saxtakarlığı elə Cəmil Həsənli, heç vaxt seçilə bilməzsən. Seçki saxtakarlığı ilə hakimiyyətə gələ bilməzsən. Ayaz Mütəllibovun dövründə Sovet hökuməti var idi. O zaman asandı idi bunu eləmək. Amma 92-ci ildən bugünə qədər Azərbaycan xalqı demokratik yolla inkişaf edir. Azərbaycan xalqı öz seçdiyi, öz etimad göstərdiyi prezidentlərini seçir. İstər Əbülfəz Elçi bəy, istər Heydər Əliyev, istər İlham Əliyev və gələcəkdə Mehriban xanım Əliyev ola bilər. Gələcəkdə Heydər Əliyev ola bilər, Sevil xanım ola bilər. Amma bu ölkəni artıq Əliyevlər və Paşayevlər idarə edəcək. Bunun qarşısını heç kəs ala bilməz. Bunu Azərbaycan xalqının yalnız cəsədin üzərindən, Azərbaycan dövlətinin cəsədi üzərindən keçərək ölkəni ələ ala bilərsiniz. Bunu Azərbaycan xalqı 20 yanvarda o iradəni göstərdi. Və düşünürəm ki, 94-cü ildə, 95-ci illərdə də Heydər Əliyev xalqı meydanlara çağıraraq Azərbaycanı vətəndaş müharibəsindən xilas elədi. Azərbaycanı parçalamadan xilas elədi. Siz ona görə narahatsınız. Siz Azərbaycanın güclənməsindən narahatsınız. Azərbaycanı Avropa inteqrasiya etməsindən narahatsınız. Və düşünürəm ki, biz bir millət, iki dövlət dediyimiz Türkiyənin də vəziyyətini çox yaxşı bilirik. Türkiyəni Amerika artıq yenidən Orta Doğu bataqlığına sürüklüyürlər. Türkiyəni Türk dünyasından qoparırlar. Bugün Amerika iki addım attı. Keçən canlı yayında da dedim. Joe Biden qondarma erməni soyqırım məsələsini qaldırdı. O biri tərəfdən Fələstin-İsrail müharibəsini yenidən başlatdı. Türkiyəni Türk dünyasından qopardı. Amerikanın imperialist siyasəti budur. Və mən bir hesab edirəm. Türkiyənin vəziyyəti bugün çox ağırdır. Türkiyə bugün Azərbaycandan mən düşünürəm ki,
Türkiye'nin dahilinde olan kuvveler Azerbaycan-Türkiye dostluğunun sarsıttı. Ben düşünüyorum ki bu sarsıntı bize ağırlı olacak. 1918-20. illerde olduğu kimi. Nuri Paşa'nın, Enver Paşa'nın hıyanetini biz görmüştük. 1918. ilin dekabr ayında, noyabr ayında imzalanan Mudros müqaviləsi əsasında Türkiye ordusu İngilizlere sattı Azerbaycan'ı. Ben bunu açık itiraf edeyim. Mustafa Kemal Atatürk olmasaydı, belki de Türkiye Cumhuriyeti, belki de Türkiye yok olmadan, yok olmaya doğru gelecekti. Ben düşünürüm ki, Azerbaycan hiç olmadığı kadar müstəqil, hiç olmadığı kadar inkişaf etmiş bir ülkedir. Ve düşünürüm ki, Azerbaycan'ın süper devlet olması istikametinde biz Ali Başkomandan'a Cənab İlham Əliyevə dəstək verməliyik. Mən dünənki çıxışa da izlədim və çox gurur verici haldır ki, Rusiyanın anti-Azərbaycan mövqeyindən çıxış etməsini tam olaraq Xarici İşlər Nazirinin üzünə dedi. Sağ olsun Cənab Prezident, təşəkkür edirəm. Bu cəsarətli, bu fədakar fəaliyyətinə uğurlar arzulayıram. Azərbaycan xalqı səni heç vaxt unutmayacaq. Azərbaycan xalqı 2018-ci ildə, 2008-ci ildə sənə verdiyi səslər hər halda doğrultduğunu bir daha sübut elədin. Azərbaycan xalqının iradəsi ilə heç kəs qalib gələ bilməz. Mən düşünürəm ki, biz vətəndaş müharibəsinin Azərbaycan xalqı, Azərbaycan dövləti bunun önündə dayanan və güclü olan bir məmləkətdir. Və düşünürəm ki, müstəqil balanslaşdırmış xarici siyasət Azərbaycanın müstəqilliyinə tam qarantı rolunda çıxış edilir. Və əziz dostlar, biz bu adamları, bu ağzı göyçək insanlara yerində oturtmalıyıq. Cəmilə Sənli, təəssüflər olsun ki, Ayaz Mütəllibov hakimiyyətinin özbaşınalıqlarını, belə deyək də, diktaturalı idarəçiliyindən danışmadı. Çünki onlar həmin Rusiya havadarlarından qorxurlar. Rusiyadan qorxurlar. Ona görə cəsarətlərə çatıb Ayaz Mütəllibovun adını çəkmirlər. Ayaz Mütəllibovun dövründə biz torpaqlar itirdik. Onun amansız dəstəsi, çətəsi Azərbaycanı, torpaqlarını satdı. Mən düşünürəm ki, tarix öz layiqli qiymətini alacaq. Və mən düşünürəm ki, KGB arxivləri ona görə açılmasını istəmir Cəmilə Sənli ki, öz çirkin cinayətlərini, çirkin niyyətlərini üzə çıxarılmasından qorxurlar. Dostlar, hər birinizə təşəkkür edirəm. Düşünürəm ki, Cumhuriyetimizin qurucusuna etdiyi böhtanlar layiqli cavabını alacaq. Bir şey qeyd edeyim ki, Məhəmməd Əmin Rəsulzadə haqqında çoxsaylı məlumatlar verdi. Mən bir şey sual vereyim. Hörmətli Cəmil Bey, tarixçisiniz. Ədirdə müqaviləsi, Türkmənçay müqaviləsi, Kürəkçay müqaviləsi, Gürcüstan müqaviləsi Azərbaycanın xilasıdır mı? Yoxsa Azərbaycanın parçalanması mıdır? Bax, bunun cavabını verir. Hörmətli Cəmil Bey. Digər tərəfdən Məhəmməd Əmin Rəsulzadə haqqında çox saylı məhtiyələr, məddahlıq edirsən. Bəlkə də qorxursan, Məhəmməd Əmin Rəsulzadənin irsindən qorxursan, Məhəmməd Əmin Rəsulzadə sevgisindən qorxursan Azərbaycan xalqından. Ona görə çəkinib efirlərdə Məhəmməd Əmin Rəsulzadəyə məddahlıq edirsən. Məhəmməd Əmin Rəsulzadə adına yaltaqlıq edirsən. Amma bilin, bu Məhəmməd Əmin Rəsulzadəni bəlkə də Bakının mərkəzində vaxt gələcək heykəlləri olacaq. Vaxt gələcək onun qurucularının, onun silahdaşları. Mən əminəm ki, %100 əminəm ki, Cənab Prezidentimiz Məhəmməd Əmin Rəsulzadənin heykəllərini qoyacaq. Onda siz bolşeviklər, Mircəfər Bahurovçular, Ayaz Mütəllibovçular, Amunçular onda ağzınızı susub danışmayacaqsınız. Bilin, hətta Heydər Əliyev Fondunun maliyyə dəstəyinə son iclas filmində Məhəmməd Əmin Rəsulzadənin Cumhuriyetimizin süquta uğradığı son iclasını belə filmlərində çox qızıl hərflərlə yazılacaq bir işlər gördü. Bilirsiniz,
Mehmet Emin Resulzade adına Ev Müzey'in təşəbbüs qrupunu biz prezidentimizə və vitse prezidentimizə ünvanladıq məktub olaraq. Və bilir,